Məktəbdənkənar fəaliyyət, yəni uşaqların, gənclərin sərbəst seçimlə şəxsi meyl, bacarığı, marağı əsasında cəlb olunduğu yaradıcı mühitdir. Bu mühitin mühüm tərəfi onların cəmiyyətə düzgün yönəldilməsi, şəxsiyyətinin formalaşdırılmasıdır. Hazırda Azərbaycandakı məktəbdənkənar təhsil müəssisələrində müxtəlif yaradıcı dərnəklər, qruplar fəaliyyət göstərməkdədir. Məktəbdənkənar fəaliyyətlə yaxından tanış olmaq üçün belə təhsil müəssisələrindən biri, peşəkar səviyyədə yaradıcılıq qruplarının təşkil olunduğu Bakı şəhəri Nizami rayonu Uşaq Gənclər Yaradıcılıq Mərkəzinə yollandıq. Bilikli, qabiliyyətli nəsil yetişdirmək üçün ən kiçik yaşlardan başlamaq vacibdir deyirlər. Elə mərkəzin binasına daxil olanda ilk diqqətimizi çəkən Biləyənlər Dərnəyinin Rus bölməsinin ilin yekun hesabat konserti oldu. Ellada Abbasovanın rəhbəri və müəllimi olduğu bu qrupun uşaqları tədbirdə bir-birindən maraqlı çıxışlar göstərdilər. Sonda isə müəllimləri Ellada xanım və məktəbin direktoru Lalə Qəti məzun uşaqlara müvəffəqiyyət diplomları təqdim etdi. Onu da qeyd edək ki, Biləyənlər Dərnəyinin həm də Azərbaycan bölməsi fəaliyyət göstərir. Nizami rayonu Uşaq Gənclər Yaradıcılıq Mərkəzi 1974-cü ildən fəaliyyət göstərir. Mərkəz bu illər ərzində müxtəlif yaradıcı qruplar üzrə istedadlı şagirdlərin qabiliyyətinin formalaşmasında əhəmiyyətli işlər görməkdədir. Bizim ən vacib və əsas məsələmizdən və məqsədimizdən biri odur ki, uşaqları və gəncləri asudə vaxtını düzgün və səmərəli təşkil etməkdir. Bu məqsədlə bizim mərkəzdə 27 adlı dərnək fəaliyyət göstərir. Bu dərnəklərdə 1800-ə yaxın uşaq və gənc məşğul olurlar. Müxtəlif istiqamətlər var bizim mərkəzdə. Ən əsası bu bədii yaradıcılıqdır. Bədii yaradıcılıq olur ki, uşaqlarımız burada rəqslə, vokalla məşğul olurlar, rəqsin bir neçə növləri ilə məşğul olurlar. Bədii qiraətdir, uşaq teatr studiyasıdır, dram dərnəyidir. Bax, belə kimi dərnəklərə bizim uşaqlar, mən çox sevinirəm ki, axır illərdir ki, axın var belə dərnəklərə. Bu dərnəklərin uşaqların gələcək həyat fəaliyyətlərində hansı əhəmiyyət ola bilər? Mən çox şadam ki, biz burada uşaqlara istiqamət veririk. İnanın, biz çox sevinirik ki, bizdə 5, 6, 9 il məşğul olan bir uşaq və sonra gənc sonradan Azərbaycan Dövlət Konservatoriyasına qəbul olur, yaxud da xoreografiya məktəbinə, rəssamlıq akademiyasına. Mən çox sevinirəm ki, o bünövrəni biz verdik, bizim müəllimlər verdilər o bünövrəni. Uşaqlar burada öz o istəyini tapıb və sonradan öz həyatında onu bir məqsəd kimi etdilər. 1, 2, 3, 4... Elə məzunlarınız varmı ki, onlar sonradan buraya iş üçün müraciət ediblər və hazırda dərs deyirlər? Bizdə belə gözəl bir nümunə var və ənənə var ki, bizim burada bitirən uşaqlarımız ha vaxtsa burada özləri bu məşğələlərdə iştirak edən, üzv olan dərnəklərə artıq böyüyüblər, artıq ali təhsilli gözəl bir müəllim olublar və indi özləri bizim mərkəzdə çox gözəl bir müəllim kimi fəaliyyət göstərirlər. Bunların içərisində Samirə Müsayimdir, Samirə Səfərlidir, Orxandır. Çoxunun adını mən çəkə bilərəm və mən fəxr edirəm ki, mən hətta məqsəd desək bəlkə də düzgün olmaz, amma çox istərdim ki, məhz bizim uşaqlar bizdə sonradan fəaliyyət göstərsinlər müəllim kimi. Bizim yaradıcılıq mərkəzinə uşaqlar 5 yaşından, 6 yaşdan gəlirlər. 5 yaşında xüsusi qabiliyyəti olan uşaqları götürürük və burada uşaqlarımız Milli Rəqs Dərnəyinə gəlir. Baxmayaraq ki, bizim uşaqlar burada milli rəqslə məşğul olurlar. Biz uşaqlara müxtəlif dünya xalq rəqslərini də keçirik. Uşaqların dünya görüşləri artır. Uşaqlarımız Türkiyə Beynəlxalq Festivalında iştirak ediblər. Uşaqların rəqslə məşğul olmaqları, uşaqların düzgün qamətləri, yer işləri, uşaqların dünya görüşləri artır. Həm fiziki cəhətdən uşaqlar üçün çox lazımlı bir dərnəkdir. Onsuz da bu uşaqların əksəriyyəti o rəqs üzəri getmir. Sadəcə uşaqların özlərinə görə, öz həvəslərinə görə gəlirlər
məktəbdən kənar boş vaxtlarını keçirdirlər, asudə vaxtlarını burada keçirdirlər və çox dost qazanırlar özlərinə burada. Dünya görüşləri artır, beynəlxalq festivallara gedirik, orada müxtəlif dostlarla tanış olurlar və öz əlaqələrini saxlayırlar. Avropa ölkələrini götürək. Avropa ölkələrində çox maraq cəlb edir bizim milli geyimlərimiz. Çox maraq yaranır insanlarda və kostyuma baxarkən onlar istər-istəməz bizim rəqsləri də öyrənmək istəyirlər. Baxırlar əl hərəkətlərinə, ayaq hərəkətlərinə və hardasa bizə doğrudan da istəyirlər ki, nəyisə bizdən öyrənsinlər və maraqlanırlar. Bizim mədəniyyətin tarixi ilə maraqlanırlar. Nizami rayonu Uşaq Gənclər Yaradıcılıq Mərkəzi xarici ölkələrə səfərlərlə yanaşı, burada da konsertlər təşkil edir. Əlamətdar günlərdə il ərzində öyrəndiklərini nümayiş etdirirlər. Adım Mədinədir. Mən 17 saylı məktəbin 3 sinifində oxuyuram. Mənim arzum budur ki, mən böyüyəndə rəqs müəlliməsi olum. Mən rəqsə gələndən sonra burada çoxu dostlarım oldu. Dostlarımla yaxşı ünsiyyət qururam və yaxşı onlarla həmişə oynayıram. Buna görə də rəqsi həvəslə gəlirəm. Yaradıcılıq mərkəzində həmçinin şagirdlərə toxuma sənəti öyrədilir. Dərnəyin rəhbəri bu sənətin uşaqlarda toxuma bacarığını formalaşdırmaqla yanaşı, həm də onların psixologiyasına, xüsusən də əsəbi, ünsiyyətə az meyilli uşaqlara çox xeyir olduğunu deyib. Bədii Naxış Dərnəyinin daha bir əhəmiyyətli missiyası ondan ibarətdir ki, burada ərsəyə gələn bir-birinə maraqlı əl işləri adətən xeyriyyə məqsədi ilə təşkil edilən satış yarmarkalarına təqdim olunur. Bizə uşaqlar çox maraqla, həvəslə gəlirlər. Əsəbi olan uşaqlar gəlirlər bura, çox sakitləşirlər. 12 yaşlı uşaqlar, 10 yaşlı uşaqlar bizdə ən yaxşı, ondan sonra götürümləri yaxşı olur, tez götürürlər. Məsələn, bu qızımız indi lap çox dəyişiklik var bu qızımızda. Heç gələndə bir dənə şey toxuya bilmirdi. İndi yaxşı toxuyur, özünə sumkalar toxuyur. Corabları elləyir, hətta baba nənəsi üçün corablar toxuyur. Nərmin məktəbi keçən il qutarıb, yenə həvəslə, 5 ildir bura gəlir, yenə də həvəslə gəlir. Xarici ölkələrə səfərləriniz və ölkələr arası yaradıcılıq əlaqələriniz hansı formada təşkil olunur? 12 ildir ki, biz hər il Türkiyənin müxtəlif şəhərlərinə gedirik və bizi çox böyük həvəslə dəvət edirlər. Bizim Azəri İnciləri kollektivimizi və biz iştirak edirik. Çox gözəl ənənə bizdə yaranmışdı artıq Beynəlxalq Uşaq Mərkəzi ilə. Biz 2 il ora getdik və 56 ölkənin içində bizim 10 istedadlı dərnək üzvümüz Azərbaycanı gözəl təmsil etdi orada. Və sonradan bax bizim o əlaqələrimiz yarandı, orada bizi gördülər, orada bizi tanıdılar və artıq başqa ölkələr bizi tanıdıqca öz ölkələrinə, öz festivallarına dəvət etdilər. Bizim mərkəz nəinki bugün şəhərimizdə, respublikamızda olan böyük tədbirlərdə, festivallarda iştirak edir. Bugün bizim mərkəz beynəlxalq miqyaslı festivallar, sərgilər, bayramlar, o tədbirlərdə də çox böyük uğurla biz iştirak edirik və Azərbaycanımızı layiqincə orada təmsil edirik. Bugün bizim rəssamlarımız, Nərmin Abdullayevanın uşaqları, baxın, Yaponiyada, İngiltərədə, Hindistanda, Çexiyada, neçə ölkələrdə onlar medallar qazanıblar, neçə sərgilərdə olublar. Amerikada biz olmuşuq, Vaşinqtonda, bizim qızımız orada çox gözəl bir sərgidə iştirak edib və qalib olub. Uşaqları 5 yaşından biz qəbul edirik, ancaq 5 yaşından qəbul olunan uşaqları da
biz elə bir imtahana çəkib sonra götürürük. Çünki mən uşaqları sırf sərgilərə, beynəlxalq sərgilərə, Azərbaycanda keçirilən sərgilərə hazırladığım üçün mənə lazımdır ki, heç olmasa biraz əl qabiliyyəti olsun. Biz uşaqlarla artıq sentyabrdan başlamışıq və biz elementar olan hissələri keçib qurtarmışıq. Məsələn, meyvələrdir, heyvanlardır, bitkilərdir. Biz artıq bunları çəkib qurtardığımıza görə artıq biz insan fiqurları çəkirik və mən istəyərdim ki, siz bir hissəyə baxasınız. Uşaqlar, biz sizi ilə dünən belə bir şəkil çəkdik lövhədə. Biz bunu bugün davam edirik. Burada yay sərgüzəştlərindən söhbət gedir. Yay olduğuna görə uşaqların çoxsu kəndə, rayona və yaxud harası istirahətə gedirlər. Ona görə mən düşündüm ki, elə yaxşı olar ki, onların əyləncəli olan bir hissəsini lövhəyə köçürdüm. Biz burada yerləncədə yerlənən qız çəkmişik və Alma-Dərən yay mövsümü elədir ki, meyvə mövsümü olduğuna görə Alma-Dərən onun qardaşıdır. Görürsünüz, o da ağacın üstündə oturub, arxada da evləri göstərilib. Mənim adım Mədinə Hüseynzadədir. 5-ci sinifdə oxuyuram. 132-134 nömrəli təhsil kompleksində şagirdiyəm. Mən artıq 4 il ki, rəssamlıqla məşğul oluram. Uşaq vaxtlarımdan rəngləri çox gözəl seçirdim və duyğum var idi və ona görə də mənim valideynlərim məni rəssamlığa gətirdilər. Bu yaxınlarda mənim fərdi sərgim oldu, fevralın 12-si və mən çox sərgimdən məmnun qaldım. Çünki çox adam gəlmişdir və məni alqışlayırdılar. Mənim ən çox müraciət etdiyim mövzular heyvanlar və nağıllardır. Bu anda mən içəri şəhəri çəkirəm, amma içəri şəhəri öz gördüyüm kimi. Yəni, öz rənglərimlə və öz simalarımla. Mənim ən çox sevdiyim rəng sarıdır. Mən bu rəngi öz işlərimdə daha çox istifadə edirəm. Mərkəzi gəzdikcə müxtəlif dərnəklərin istedadlı uşaqlardan ibarət üzvləri öz fəaliyyətləri ilə bizi yaxından tanış etmək üçün siniflərinə çağırırdılar. Gördüyünüz kimi artıq mərkəzə daxil olandan bəri çəkiliş komandamız bir neçə fərqli yaradıcı qrupda olmuşuq. Beləcə, növbəti sinifə daxil oluruq. Çiçəyim Teatr Dərnəyinin balaca və istedadlı aktyorları nağıllar aləminin qəhrəmanlarına çevrilmişdilər. Biz də onların tamaşaçısı olmaqdan böyük zövq aldıq. Mən bir təhər keçərəm, mən bir təhər gedərəm. Artıq 19 ildir ki, fəaliyyət göstəririk. Burada uşaqlar 4 yaşından 18 yaşına qədər olan uşaqlar və gənclər sayılırsa, belə deyək, onlar məşğul olurlar, böyük həvəslə gəlirlər. Bir çox tamaşaları səhnələşdirmişik. Deməli, Qoğal şou tamaşası, Turp şou tamaşası, Cırtdan şou tamaşası və Tık-Tık xanım şou tamaşası və bir də ki, pantomim kompozisiyalar. Ümumiyyətlə, bizdə pantomim kompozisiyalar çoxdur. Niyə görə? Əvvəlcə uşaqların hərəkətlə öz fikirlərinin ifasına biz üstünlük veririk. Deməli, uşaqlar, 4 yaşında gələn uşaqlar mütləq əvvəlcə idman hərəkətləri, gimnastik hərəkətlər eləyirlər. Çünki əsl aktyorun duruşu gözəl olmalıdır, yumuşaq bədəni olmalıdır və əsl aktor kimi o iştirak eləmək üçün mütləq bunları eləməlidir. Artıq neçə illərdir ki, yüzlərlə şagirdin məzun olduğu Çiçəyim Uşaq Teatrı neçə uşağın həyat seçiminə, onların istedadlarının üzə çıxarılmasına yardımcı olub. Rəna müəllim belə dərnəklərin həm də uşaqların psixoloji vəziyyətinə, sosiallaşmasına da təsirinin böyük olduğunu vurğulayıb. Biz nağıllar aləmindən gəlmişik. Biz gülmə şəkərlərik. Uşaqların arasında danışmayan, autizmdən əziyyət çəkən uşaqlar müraciət edir, danışa bilməyən uşaqlar müraciət edir, öz fikrini ifadə eləyə bilməyən uşaqlar müraciət. Sonra elə uşaqlar var ki, dostluq eləməyi bacarmırlar. Onlar ünsiyyət qura bilmirlər. O uşaqlara çox böyük köməyi var. Burada bizdə dostluq da gedir. Qarşılıqlı münasibət gedir. Uşaqların bir-birinə köməyi, tamaşa vaxtı hamı bir-birinə kömək eləyir. Yəni bizdə şou tamaşalarda bizim aktyorlar həm özləri mahnı ifaçısıdırlar, həm özləri rəqs eləyirlər.
Ona görə o uşaqlar bir-birinə kömək edirlər. Uşaq teatrında xalq nağıllarımızla yanaşı, digər xalqların da folklor nümunələrinə müraciət olunur. Bu isə uşaqlara fərqli millətlərin mədəniyyəti barədə məlumatlı olmağa kömək edir. Bir çox nağıllara müraciət edirik. Bayaq baxdığımız nağıl evcik nağılıdır, rus nağılıdır. Amma mən onu Azərbaycanlaşdırmışam və daha çox kütlə iştirak etsin deyə o nağılı seçmişik. Amma bizim Tık-Tık xanımımız da var, Cırtdanımız da var. Düzdür, qoğal rus nağılıdır. Biz də onu biraz dəyişib şou tamaşa kimi tamaşaçılara göstəririk. Yəni biz bütün xalqların nağıllarına müraciət edirik. Ondan da başqa biz Azərbaycanımızın folklorunu, mədəniyyətini uşaqlara aşılayırıq. Vətənpərvərliyi. Bilirsiniz, bura gələn uşaqların nə fikir verir? Estetik zövqlü, vətənpərvər, öz millətini, öz ənənələrini, öz folklorunu bilən bir şəxsiyyət yetirmək. Bizim məqsədimiz budur. Əlbəttə, məktəbdən kənar fəaliyyət dedikdə, dərnəyi uşaqların intellektinin, düşünmə qabiliyyətinin inkişafında xüsusi əhəmiyyəti olan şahmatsız təsəvvür etmək mümkünsüzdür. Müraciət edən uşaqların yaş həddi müxtəlif cür olur. Məsələn, elə valideyn var ki, uşağını 4 yaşından gətirir, xahiş edir ki, götürün. Amma elə valideyn var ki, 10 yaşlı, 12 yaşlı uşağını gətirir. İndi o, əlbəttə, ailədəki vəziyyətdən, ailədəki o valideynlərin inkişaf səviyyəsində, mədəniyyətindən asılıdır. Əlbəttə, hansı ailələr ki, daha çox inkişaf edib, hansı ailələrin ki, intellekti daha yüksəkdir, onlar uşaqlarını daha tez gətirirlər şahmata. Çünki onlar şahmatın əhəmiyyətini bilirlər. Ümumi götürəndə, kütləvi şəkildə desək, 6 yaşından daha yaxşıdır. Amma əlbəttə, daha istedadlı uşaqlar, hansı ki, o uşaqlar ki, onların açıq aydın baxanda görünür ki, böyük istedadı var, onlar 6 yaşından daha tez, hətta 5 yaşından, 4 yaşından gələ bilərlər. Nəhayət, Nizami rayonu Uşaq Gənclər Yaradıcılıq Mərkəzi ilə tanışlığımız başa çatır. Onların işi isə öz axarı ilə davam edir. Mərkəz daha böyük nailiyyətlər əldə etmək üçün yeni layihələr üzərində səylə çalışır. Biz də onlara işlərində uğurlar arzulayırıq. Çox istərdim ki, necə ki biz gedirik festivallara, beynəlxalq festivallara, bizim Təhsil Nazirliyinin xətti ilə bizim Bakıda, Azərbaycanımızda belə bir beynəlxalq festival keçirilsin və dünya uşaqları bizim Azərbaycana gəlsin.